anasıyam. Nazirliyə gəlmisiniz, tələbiniz nədir? Tələbim odur ki, mən il yarımdır, bir ildir belə deyək. Mən təqmitləri vermişəm, evi gəlib baxıblar, yoxluqlar. 12 kvadrat metrdə yaşayıram. Zəhmət olmasa, hər kimi zəhmət olmasa, başqa Bugün Sosial Müdafiə Nazirliyinin qarşısındakı etirazda vətən müharibəsi qaziləri ilə yanaşı şəhid ailələri də olub. Canlı yayımda kanalımıza müsahibə verən şəhid anası bildirib ki, o 12 kvadrat metrlik kiçik bir evdə yaşayır. Sənədlərini təqdim etməsinə baxmayaraq, şəhid anası hələ də evlə təmin edilməyib. Şəhid anası, niyə polis durur? Niyə polis durur ona? Mənə ev verilmir, mənə baxmırlar. 2-3 dəfə də gəlib ölçüblər, mənə aldatırlar. O onun üstünə atır, o biri onun üstünə atır. Mən xahiş edirəm Mehriban xanımla. Mən xahiş edirəm prezidentimiz İlham Əliyevdə. O soyuq evdə, o beton evdə. Mümkünsə gəlsinlər, baxsınlar, baxmırlar da, baxmırlar. Mən 5 adamı evimdə otuzduramıram. Şəhid anası kimi evimə gəlirlər, baxırlar, ziyarət edirlər. Amma mən 5 adamı qəbul edə bilmirəm. Mən hansı zamanada yaşayıram? Mən 29 il oğul böyütdüm, bir dövlətin qapısını döymədim. Kasıbçılıqla, əziyyət, zəhmətimlə, alımın tərinlə böyütdüm övladımı, qəhrəman elədim. Vətənini sevən, işini sevən, dostunu sevən, bayrağını sevən bir oğul böyütdüm, amma anasına gəlib baxan yoxdur. Mümkünsə məni bu işimə baxsınlar. Övladınız 2-ci Qarabağ döyüşlərində idi? Bəli, bəli. Ad soyadı? Füzuli döyüşlərində. Ad soyadı? Tağıyev Hüseyin. Hansı rayondan gəlmişsiniz? Mən burada yaşayıram. Bakı. Dəfələrlə nazirliyə müraciət etmişsiniz mi? Yoxsa 2 dəfələrlə? Dəfələrlə, dokumentlərimi də vermişəm. Özünüzün də ad soyadınız? Məhməd Ubar Mətanə Şəmirdir. Şəhid anası, niyə polis durur? Niyə polis verib ona? Arda döyüb anası. Onu oğlu! Ona gəl şəhid olur! Niyə durur? Niyə durur? Mən dedim ki, mən haqqımı istəyəm. Şəhid anası, deyə o! Onu durur! Getişdirin həm məşğul ol, ictimai düzək bura. Çıb çıb çıb. Nazirliyi rəsmi qaydada məhkəməyə müraciət edəyər. Keç içəri qapını bağlayın. Keç içəri qapını bağlayın. Keç içəri qapını bağlayın. Sıkın mı ara? Bir dakika hazır edin. Hanım. O da her bir yerde içerken. Nasıl pardon?